Axşamınız xeyir. Problem bugün də sizin bizə ünvanladığınız məktubların izi ilə yola çıxır. Ünvanımız isə Bakı şəhəri Nərmanov rayonu Əhməd Rəcəbli küçəsi 2/21-dir. Bir daha xatırladaq ki, məktubda işıqlandırılmasını istədiyiniz problemlə yanaşı, ad soyadınız, telefon nömrəniz, şəxsiyyət vəsiqənizin nömrəsi də əks olunmalıdır. Bu şərtlərə uyğun gələn bir neçə problemi işıqlandırmışıq. Gəlin əvvəlcə həmin problemlərə qısaca nəzər salaq. Xaçmazın qaz problemi problemdə həll olundu. Şirvan şəhərindən olan Aybəniz Əhmədova nədən şikayət edir? Vətən müharibəsi döyüşçüsünün itməyən ümidi, yaşat fondu ona dəstək olacaq. Xaçmaz şəhərinin bir neçə küçəsinin sakini bizə evlərinə qaz gəlməməsi şikayəti ilə müraciət etmişdilər. Bölgə müxbirimiz onların problemini işıqlandırıb. Elə çəkiliş komandamız iş başında olarkən, Xaçmaz Regional Qaz İstismarı İdarəsinin əməkdaşları əraziyə gəlib və problemi həll etməyə başlayıblar. Qış fəslinin zəruri ehtiyaclarından biri də istilikdir. Lakin Xaçmaz şəhərinin Vəli Məmmədov, Lermontov, Xəzər və daha 10 küçəsində istiliklə bağlı sözün əsl mənasında ciddi problem yaşanır. Belə demək mümkündürsə, bu ərazilərdə təbii qazın adı var, özü isə yoxdur. Sakinlər bildirir ki, hava soyuyan kimi qazın təzyiqi aşağı düşür. Nəticədə mənzillərin isidilməsi problemə çevrilir. Qış fəsli gələndən bu çətinliklə üzləşən şikayətçi sakinlər bildirir ki, hər ay təbii qazın ödənişini vaxtında ödəyirlər. Bununla belə lazımi səviyyədə mavi yanacaqdan istifadə edə bilmirlər. Demək, problemimiz odur ki, qaz zəif gəlir. Ümumiyyətlə, demək olar, hər il qış girəndən belə problemlə üzləşirik biz. Demək, qaz gəlir. Elə vaxtlar olur ki, misal üçün güclü qaz gəlir. 6-cı günlər, misal bazar günlər olur belə hallar ki, yaxşı qaz gəlir. Amma digər vaxtlar olur ki, biz qaz problemi yaşayırıq. Demək, gündəli tələbatımızı ödəyə bilmirik. Nə cür? Yəni, həm misal üçün yemək qızdırmasında, istər misal üçün məişət işlərində, yəni bildiyimiz kimi qış aylarıdır. Təbii ki, qaz ehtiyac lazımdır bizə. Ona görə də biz bunu qarşılanmır deyə biraz çətinlik yaranır. Bax, qoca kişiyəm. İki nəvəm var. Oğlum var, gəlinim var. Hərəsinin otağında bir dənə peç yanır, yanmalıdır. O yansın ki, isti olsun da, yanmır. Əyəm ikisini yandırsın, üçüncü yanmır. Üçüncüsünü yandırsın, dördüncüsü yanmır. Bax, nə tər evdə oturmamışam, bax, hələyimiz də durub gəlmişim. Mən evdə bax, belə otururam. Bax, sviçir, könnək, bax, bu pecək. Hələyimiz evdə oturarlar. Gəlib baxsınlar görə bir kəpik borcumuz varsa, qazımızı götürüb kəssinlər. Yox, borcumuz yoxsa qadır. Nə polojunuz verməyə qaz, versinlər də bu qazımızı və sonundan başqa biz heç istəmirik. Sakinləri narahat edən məsələ ilə bağlı Xaçmaz Regional Qaz İstismar İdarəsinə müraciət etdik. İdarənin baş mühəndisi Güllər Hüseynov bildirdi ki, yeni qaz tənzimləyici şkafların quraşdırılması ilə bağlı ərazidə problem yaranıb. Qısa zamanda məsələ həllini tapacaq və sakinlər normal səviyyədə təbii qazdan istifadə edəcəklər. Tez bir zamanda biz, siz dediyiniz kimi, biz getdi yerində aradan qaldırıldıq, elə demək olar qaldırıb, problemimiz yoxdur. Çünki o problem deyildi, əsasında bu texniki sahə idi ki, biz də o sahədə ŞQTM QTŞ-lərin quraşdırmasının səbəb idi ki, onun üçün də elə bir problem yaşanmışdı. O da ki, heç problem yoxdur, aradan dərhal qaldırıldı, iş qutaran kimi qaldırılır, qoyulur, qaydasını qoyulacaq. Güllər Hüseynov həmçinin qeyd etdi ki, ərazi daim nəzarətdə saxlanılacaq və bir daha eyni çətinlik yaşanmayacaq. Artıq bizdə olan məlumata görə problem tamamilə həll olunub. Hətta sakinlər bizə müjdə dolu görüntü də yollayıblar. Çəkilişdən sonra Xaçmaz rayonunda Vəli Məmmədov küçəsində qaz problemi öz həllini tapdı və ümid edirik ki, bundan sonra bir daha belə problemlərlə üzləşməliyik. Təki bütün problemlər belə tezliklə öz həllini tapsın. Şirvan şəhərindən Aybəniz Əhmədova adlı bir tamaşaçımız bizə problemini video formatında göndərib. O, oğlu Ağadadaşlı Cavid Kəmal oğlunun əlillik dərəcəsi ala bilməməsindən şikayət edib. Həmin müraciəti Respublika Əlillərin Bərpa Mərkəzinə yönəltdik. Nəticəsi necə oldu? Sürəti izləyərkən biləcəksiniz. Oğlumun gözləri anadan gəlmə çox körüdür, gözləri görmür. Harada gedirəm ki, bunun pensiyaya çıxadmağa heç kim, onu pensiyaya, heç bir həkim yaxın durub onu pensiyaya çıxadmır. Sizdən xahiş edirəm bir ana kimi, onun işinə, vəziyyətinə baxarsınız, onun ya pensiyasının, ya uşaqlarının yardımı düzəldib, mənə köməklik eləyəsiniz.
Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Xidmətinin mətbuat katibi Gülnar Əzizova Şirvan şəhər sakini Cavid Ağadaşlının probleminə aydınlıq gətirdi. Ağadaşlı Cavid Kəmaloğlu 2 dəfə əlilliyin qiymətləndirilməsi ilə bağlı Şirvan şəhər mərkəzi xəstəxanasından müraciət etmişdi. Sonuncu müraciəti əlillik alt sisteminə 2017-ci ilin may ayında daxil edilmişdi. Qeyd etmək istərdim ki, Ağadaşlı Cavidin forma 88 ağırlaşma xəstəliyi miopik astigmatizm göstərilsə də onun dərəcələri qeyd edilməmişdi. Eyni zamanda diaqnostik müayinələr sonuna qədər aparılmamışdı və bundan əlavə ən əsası isə xəstəliyin başlanma tarixi 1993-cü ildən bəri göstərilsə də bu xəstəliklə bağlı nə stasionar, nə də ambulator müalicə barədə heç bir məlumat verilməmişdi forma 88-də. Qeyd etdiyimiz bu çatışmazlıqlar aradan qaldırıldıqdan sonra vətəndaşın əlilliyin qiymətləndirilməsi ilə bağlı yenidən müraciət etmək hüququ vardır. Yenidən o yaşayış yeri üzrə qeydiyyatda olduğu Şirvan şəhər mərkəzi xəstəxanasına müraciət etməli və həm həkim komissiyası tərəfindən vətəndaşın xəstəliyini, onun diaqnozunu təsdiq edən ixtisaslaşmış müayinə, müalicələri, eyni zamanda digər tibbi məlumatları forma 88-də əks etdirilərək tərtib edilir, rəsmiləşdirilərək Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əlillik alt sisteminə göndərilir və vətəndaşın iştirakı olmadan, onlayn qaydada vətəndaş ekspert ünsiyyəti olmadan onun əlilliyi ilə bağlı qərar verilir. Artıq qeyd olunduğu kimi tamaşaçımız yenidən düzgün formada müraciət ünvanlamalıdır. Yəqin ki, bundan sonra onun problemi həllini tapar. Səhhətində problemləri olan başqa bir tamaşaçımız isə vətən müharibəsi döyüşçüsü Xalid Gülməmmədovdur. Onunla həm söhbət olan müxbirimizi döyüşlərdə bir ayağını, iki gözünü itirmiş Xalid Gülməmmədovun yaşamaq eşqi, gələcəyə, arzuladığı həyata qayıdacağına olan ümidi heyran qoyub. Əlaqədar dövlət qurumlarının Yaşad Fondunun nəzarətində olan döyüşçünün problemi çox tezliklə həllini tapacaq. Bizim torpaqdan alınanda, Cəbrayıl alınanda. Eşdi, sevindi, mən dedim inşallah 14-ü gəlib gedərəm. 14-ü mən geri qayıtmalı idim, amma 11-i bu hadisə baş verdi, görə bilmədim. Ən böyük arzumdur, əlbəttə ki, gözlərim mən də hamı kimi öz bağlarımı böyüməyi görürüm. Qarabağı deyib görmək istəyirəm, gəzmək istəyirəm, öz doğulduğum torpaqları. Xalid Gülməmmədov vətən müharibəsində orduya könüllü yollananlardandır. Goranboyda yerləşən En Sali hərbi hissədə təminat bölüyündə xidmət göstərərək 44 günü sağ-salamat başa vursa da, noyabrın 11-i minaya düşərək bir ayağını və iki gözünü itirib. Hər nə qədər ağır xəsarətlər alsa da, bugün ailəsinin yanında olduğu üçün özünü şanslı hesab edir. Xalidin müalicəsinin gedişatı ilə maraqlandıq. Bildirdi ki, ayağının yarası sağaldıqdan sonra protez qoyulacaq. Ən çox gözünə görə narahatdır. Hal-hazırda ayağımla bağlı proses gedir. Ayağım yarası tam sağalmalıdır ki, protez qoysun. O da ki, yəni bir ay yarım çəkən bir prosesdir. Ürə bir şey qalmayıb. İnşallah ayağımdan sonra da gözün müalicəsi olmalıdır. O da İsraildə mümkündür. Hal-hazırda pandemiya əlaqədar o da işlər dayandığına görə inşallah gözləyirik ki, ara açılsın. Yəni dövlətinə dəstək olacaq inşallah. Gedəcəm ora müalicəyə. Deməli orada bu çox çətin bir prosesdir bu əməliyyat. Bu beynə tip yerləşdirilir. Əgər bu əməliyyat olunsam, belə deyim, dünyada üçüncü şəxs olacağam ki, yəni bu əməliyyatdan sonra yəni görmək mümkün bərpa olunacaq da. Belə çətin prosesdir. Xalid Gülməmmədov bildirdi ki, artıq əməliyyat olunması ilə bağlı müvafiq qurumlara, o cümlədən Yaşad Fonduna müraciət ünvanlayıb. Problemin həlli ilə bağlı atılan addımlara gəlincə isə belə deyim, öz rayonumuzdan deputatımız sağ olsun Cəhun müəllim Məmmədov mütəmadi olaraq zəng eləyib, gəlib, maraqlanır. Bəyəli özü də gördünüz burada, sosial müdafiədən yaxınlaşıblar. Milli Bank dəstək olur, ən çox xalqın özü dəstək olur. Yəni, dövlət qurumlarından Yaşad Fondu zəng eləyib, maraqlanıb. Hal-hazırda nəsə yəqin ki, bir işlər görüləcək. Qazinin dediyi kimi, dövlət qurumları ilə yanaşı xalqdan da dəstək gəlməkdə davam edir. Yardımların bir qurumda cəmlənməsi üçün yaradılan Yaşad Fonduna bugünlərdə iyanələr köçürülür. Məlumat üçün bildirək ki, hazırda fonda 26.394.850 manat iyanə olunub. Bu məbləğin 15.594.763 manatı fiziki şəxslər tərəfindən, 10.800.087 manatı isə hüquqi şəxslər tərəfindən iyanə edilib.
Əsas odur, Xalid Gülməmmədov hazırda dövlətin və digər səlahiyyətli qurumların qayğısı ilə əhatələnib. Əslində, vətən müharibəsində iştirak edən, yaralanan hər bir şəxsə bu qayğı yönəlib. Təəssüflər olsun ki, bir çox hallarda vətəndaşlar özləri hansı quruma necə müraciət etməli olduqlarından xəbərsizdirlər. Bu mövzunu studiyamızın qonağı olan Qazi Ülvi Qədirlə müzakirə edəcəyik. Ülvi müəllim, biz tez-tez rast gəlirik ki, sosial şəbəkələrdə qazilərin müraciətləri, hansı şikayətləri olur? Niyə onlar əlaqədar quruma yox, məhz sosial şəbəkəyə və ya televiziya verilişlərinə müraciət edirlər? İlk öncə sizləri salamlayıram, efir qarşısında bizi izləyən tamaşaçılarımızı salamlayıram və belə bir günümüzdə ən aktual mövzu olan mövzu üçün mənə dəvət edir ki, minnətdarlığımı bildirirəm sizlərə. Bəli, bugün gündə görürük, kütləvi informasiya vasitələrindən izləyirik. Müdafiə Nazirliyi baxmaq ki, dəfələrlə bu istiqamətdə cəmiyyətimizə mesajlar verib, lazımı tapışlar çatdırılsa da çox təəssüflər olsun ki, bir çox insanlar var ki, öz problemlərini sosial şəbəkələr vasitəsilə işıqlandırırlar, çatdırmağa çalışırlar ki, belə deyək, ancaq mən həmin vətəndaşlarımızı, həmin qazi qardaşlarımızı, döyüşçülərimizi lazımi istiqamətlərə, lazımi ünvanlara doğru düzgün şəkildə müraciət etməyə səsləyirəm efir vasitəsilə. Düzdür, yəni hər birimizin problemimiz var, döyüşlərdən çıxmaq, yaralanmaq, xəsarət almaq çox dözülməzdir. Ağrılarımız, acılarımız yəni o qədər kəskin olur ki, yəni bir an belə, bir saniyə belə dözülməz olur. Yəni mən bu ağrını, acını yaşayan bir insan kimi deyirəm, bir qazi kimi deyirəm sizlərə. Onun üçün də doğru düzgün istiqamətlərə müraciət olunsa və belə deyək, pilləri şəkildə istiqamətlənsə, düşünürəm ki, bu məsələlər tez bir zamanda həllini tapar. Həmçinin də bu günlərdə Cənab Ali Baş Komandanın rəhbərliyi altında yeni təsis olunmuş işət fondu var. Biz görürük, izləyirik ilə sizin televiziya vasitəsilə dəfələrlə bunu şahid olmuşuq ki, bir çox qazilərimizin köməyinə çatıbdır. Onlara həm tibbi cəhətdən, həm maddi cəhətdən öz dəstəyini göstəribdir. Həmçinin də şəhid ailələrimizə onların gündəlik sosial problemlərin həllində və digər məsələlərdə yaxından köməklik göstərib və lazımı dəstəyi vaxtında doğru düzgün ediblər. Bunun da mən deyərdim ki, səbəbi düzgün istiqamətdə, düzgün formada müraciət etmək olmuşdur. Bugünkü gündə bir çox qazilərimiz üçün Müdafiə Nazirliyinin Silahlı Qüvvələrinin Təlim Tədris Mərkəzində yeni yaradılmış müraciət mərkəzi formalaşıbdır. Bir çox qazilərimiz biz izləyirik, həmin belə deyək, ünvana müraciət edirlər, öz problemlərini o istiqamətdə həmin ünvana çatdırılır və lazımı qeydlər aparılıb, həmin insanlara vaxtında lazımı doğru dürüst tədbir görülür. Sosial şəbəkələrdən danışmışkən, onların bir tərəfə əgər müraciət edən qazilərdirsə, digər tərəf onları işıqlandıranlardır. Halbuki heç problemlərini də həll etmirlər. Onların nə marağı var ki? Bilirsiniz necədir? Biz hər zaman deyirik, yəni mən elə efir vasitəsilə bütün vətəndaşlarımıza demək istəyirəm ki, yəni hər kəs düşünməsin ki, bizim düşmənimiz tək səngərin o tərəfində, yəni cəbhənin o tərəfində olan ermənilərimizdir. Xeyr, bizim içimizdə, daxilimizdə də bizim düşmənlərimiz var, bizim istəməyən qüvvələr var. Onlar davamlı bizim o milli mənəvi dəyərlərimiz olan və digər hansı ki vətənpərvərliklə bağlı məsələlərdə hər zaman insanlarımızın heysiyyətinə toxacaq işlər görürlər. Çünki vətənimizi, millətimizi, xalqımızı, dövlətimizi gözdən salmaq üçün işlər aparırlar. Həmçinin də sizin də qeyd elədiniz o məsələlər ki var. Onları güya ki həmin insanlara dəstək göstərmiş kimi özlərini göstərirlər. Güya köməklik istəmək kimi özlərini nümayiş etdirirlər cəmiyyətə. Amma çox təəssüflər olsun ki bəzi hallarda bu özlərini köməklik göstərmə məsələsi auditoriya tərəfindən, kütlə tərəfindən narazılıqla qarşılanır, tənqid olunur, geniş tənqid olunur, haqlı tənqid olur mən deyərdim. Çünki bilirsiniz necədir, əvvəldə qeyd elədiyim kimi müraciətlər, o köməklik göstərmək, dəstək göstərmək məsələsi ki var. Bizim qonşu qardaş ölkəmiz Türkiyədə biz görürük, yəni bir insan bir insana dəstək olursa, bir köməklik edirsə və yaxud da bir insan başqa insanlara köməklik göstərmək istəyirsə, onu edir və bir Allah bilsin deyib yetər yəni. Bunu işıqlandırmaq, reklam eləmək, cəmiyyətə geniş auditoriya çatdırmaq düşüncəsi yoxdur. Sadəcə olaraq yəni, o insan Allah rızası üçün öz köməkliyini göstərir, öz dəstəyini göstərir. Yəni bu formada bu şəkildə həmin insanlar da o digər belə deyək, imkanlı olan, o dəstək edən insanların faydalanırlar. Siz sosial həyatda kifayət qədər aktiv olan qazilərimizdənsiniz. Yəqin ki, tez-tez bu vətən müharibəsində, 1-ci Qarabağ müharibəsindən olan qazilərlə rastlaşırsınız. Daha çox hansı problemləri var onların? Doğru qeyd elədiniz. Son günlərdə biz ən çox müraciət olunan məsələlər tibbi məsələlərdir. Elə bununla bağlı nə qədər zənglər gəlir, nə qədər müraciətlər olunur ki, belə deyək ki, həmin insanların xüsusilə psixoloji cəhətdən dəstəyə ehtiyacı var. Müharibə elə bir vəziyyətdir ki, başa düşürük yəni hər birimiz ki, çox çətin, dözülməz, yəni belə ağırlı, acılı
çəkili bir vəziyyətdir. Onun üçün də bu məsələlərdə əvvəldə qeyd etdiyim istiqamətli şəkildə, düşüncəli şəkildə müraciət etməli olmalıdır. Həmçinin sizin dediyiniz kimi o müraciət edənlərin ən çoxu tibbi yönləndi ki, xüsusən bölgələrimizdən, rayonlarımızdan olan bizim qazilərimiz var, vətən müharibəsində iştirak edib xəsarət alanlar ki var. Onların vəziyyətləri, ümumi vəziyyətləri haqqında məlumatlar verirlər. Vaxtında köməklik göstərilməsi üçün lazımı orqanlara müraciət edib, lakin həmin orqanlardan, həmin o yerli tibb ocaqlarından dəstək almayanda, köməklik almayanda daha da onların vəziyyəti ağırlaşmış olur. Bu istiqamətdə ən çox dediyim kimi köməklik müraciətləri olunur. İnşallah ümid edirəm ki, çox keçməz ki, həmin insanlarımız, həmin qazi qardaşlarımız da belə deyək ki, bizim bu ümumi müzakirəmizdən sonra həmçinin də lazım olan istiqamətlərə doğru dürüst müraciətlərindən sonra lazımı dəstək alırlar doğru tibb ocaqlarından. Psixoloji dəstək demişkən, bildiyimiz qədər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi nəzdində bu Sosial Xidmətlər Agentliyinin artıq qaynar xətti var. Bizim qazilərimiz də müraciət edə bilərlər. Yəqin ki, siz də bir qazi olaraq belə problemlərlə üzləşənləri yönəldirsiniz. Bəli, çox doğru qeyd elədin. Elə bu son 2-3 gündə, bax, 2-3 nəfər oldu ki, bununla bağlı sosial şəbəkələrdə mənə yazdılar. Mən də həmin, bax, şəxsən özüm birbaşa həmin o qaynar xəttlə yoxlamaq üçün, oranın belə deyək ki, iş fəaliyyətini, iş rejimini yoxlamaq üçün birbaşa özüm zəng vurdum ki, görüm, həqiqətən mi qaynar xətt, yəni lazımı vaxtında telefona cavab verirmi? Bəli, mən gecə bir vaxt saat idi, hətta saat 10-dan sonra zəng vurdum, baxmır gecə vaxtıdır. Ancaq belə deyək ki, telefona cavab verildi, mən ona bildirdim, həmin o vətəndaşımızın problemini bildirdim və həmin vətəndaşımıza da mən çatdırdım ki, sabahlar gün ərzində, o da qeyd edilir ki, sabah gün ərzində adam vətəndaş bizə müraciət eləsin, ona lazımı biz dəstəyi, psixoloji dəstəyi göstərək. Təşəkkür edirəm Ülvi müəllim, minnətdaram. Ülvi müəllimlə olan söhbətimiz yəqin ki, tamaşaçılarımız üçün faydalı olar. Problem bugünlük işini yekunlaşdırır. Siz isə öz problemlərinizlə baş-başa qalmayın. Onları məktub vasitəsilə bizə göndərin ki, birlikdə problemlərdən uzaq olaq. Hələlik.